Herkese salam, mən Güliyə, sevimli dada, xoş gəlmisiniz. Bugün bizdə Dadlı Dünyam kanalı ilə ortaq yayımdır. Kanalın adminkası Nərgiz xanım fərqli tortlar, şirniyyatlar və cürbəcür yeməklər paylaşır. Dadlı Dünyam kanalın linkini videomun sonunda və açıqlama hissəsində paylaşacağam. O linkə daxil olub Nərgiz xanımın əl işlərinə baxa bilərsiniz. Hətta bəyənsəniz abunə də ola bilərsiniz. Abunə olmaq pulsuzdur, onu da deyim. Nərgiz xanım indi hal-hazırda öz səhifəsində şokoladlı və hər kəsin evində asanlıqla hazırlaya biləcəyi bir tort dekoru paylaşır. Mən isə 3 kiloluq bankada toyuq yeməyi hazırlayıram. İndi isə keçək yeməyimizin hazırlanma qaydasına. Bu yemək üçün bizə lazım olacaq toyuq əti, yəni ailə sayına görə 3-4 ədəd soğan, 3-4 ədəd pomidor, 3-4 ədəd yer kökü və şirin biber, 3-4 diş sarımsaq, ailə sayına görə kartof, xoşladığınız göy-göyərti, duz və istiot. İlk öncə nə edirik? Əti doğrayırıq, duzlayıb, istiotlayıb, qarışdıraraq kənarda 5 dəqiqə saxlayırıq və bu vaxt ərzində tərəvəzləri doğraya bilərik. Tərəvəzləri də doğradıq. İndi isə təmiz bir banka götürürük. Bu gördüyünüz 3 kiloluq bankadır və ilk öncə birinci sırada toyuq ətini düzürük. Ardınca da kartofları səliqə ilə belə sıra-sıra və sonra da şirin biberi, biraz sarımsaq və biraz da duz əlavə edirik ki, şit olmasın. Ardınca da yer kökünü əlavə edirik. Və soğanı, bizim ailədə soğan çox xoşlayır, ona görə də soğanı bol-bol əlavə edirəm. Və doğradığımız göy-göyərtini, bir də pomidoru beləcə düzürük. Və beləcə təkrar-təkrar ərzaqları düzürük. Və ona kimi mən istəyirəm ki, sizə biraz banka haqqında danışım. Mən nə üçün bankada məhz hazırlayıram bu yeməyi? Çünki çoxlarının evində ola bilsin xüsusi bir qabı və yaxud da soba üçün forması yoxdur. Amma banka hər bir xanımın evində tapılan bir şeydir. Həm də ki, bu üsul çox rahatdır. Ərzaqları doğrayıb bankaya doldurursan, ötürürsən sobaya və əl vurmadan öz-özünə sobada bişir. Sən də isə ona kimi başqa işinlə məşğul olursan. Onu da qeyd edim ki, bankanı soyuq sobaya qoyun, çünki əvvəlcədən qızdırsanız sobanı banka partlaya bilər. Yəni, onu sizə çatdırın ki, sonradan peşmançılıq olmasın. Soyuq sobaya qoyuruq və sonra 180 dərəcəyə yerləşdirib, haradasa 40 dəqiqə, 1 saat bişiririk. Bu yemək, yəni öz suyunda bişən yeməkdir, su zat heç nə əlavə etmirik. Baxın, necə də rəngarək bir yeməkdir. Amma istəyən üzərindən duru yağ əlavə edə bilər. Sonra isə gördüyünüz falqa ilə qapağın yerinə örtürük bankanın ağzını. Çəngələ bir kərə deşirik ki, içərisində də hava girsin. Və ötürürük sobaya, 40 dəqiqə bişiririk. Budur, artıq bizim yeməyimiz də bankada, toyuq yeməyimiz də hazırdır. Baxın, nə qədər soku çıxıb toyuğun. İndi isə mən boş qaba ötürürəm yeməyi, sizə göstərmək istəyirəm. Çox asanlıqla bankadan çıxartmaq olur qaşıq vasitəsilə. Bütün ərzaqların, tərəvəzlərin demək olar ki, ətri bürüyür hər bir yeri. Çox yup-yumşaq bişirlər içərisində, yəni o dərəcədə də nə yanmadan və yaxud da çiğ qalmırlar içərisində. Çox yumşaq bir əsl yaz yeməyidir demək olar ki. Belə yəni, siz də hazırlayın, məncə yenilik olar. Onu da qeyd edim ki, Dadlı Dünyam kanalına da abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənə.